Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Birinci Xanım Mehriban Əliyeva və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan, Birinci Xanım Əminə Ərdoğan Şuşada Azərbaycanın tanınmış şəxsiyyətləri Natavan, Bülbül və Üzeyir Hacıbəylinin heykəlləri önündə olublar. İşğal zamanı ermənilərin həmin heykəlləri Ermənistana apararaq əritmək istədikləri qonaqların diqqətinə çatdırılıb. Bildirilib ki, Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə həmin heykəllər Ermənistandan alınaraq Azərbaycana gətirilib və Bakıda İncəsənət Muzeyinin həyətində saxlanılıb. Şuşa işğaldan azad olunduqdan sonra həmin heykəllər öz əvvəlki yerlərinə qoyulub. Sonra Prezident İlham Əliyev, Birinci Xanım Mehriban Əliyeva və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Birinci Xanım Əminə Ərdoğan Şuşada Xan Qızı bulağında olublar. Xan Qızı bulağının qarşısında xatirə şəkli çəkdirilib. Daha sonra Heydər Əliyev Fondunun təşkilatçılığı ilə Musiqi İrsi və Qarabağ Atları Cıdır Düzündə adlı musiqili kompozisiya təqdim edilib. Xarı Bülbül kompozisiyasında Qarabağın rəmzi sayılan iki xarı bülbülgülü birləşərək Azərbaycan ilə Türkiyə arasındakı əbədi dostluq və qardaşlıq münasibətlərini təcəssüm etdirir. Şuşada təşkil edilən tədbirin qonaqlarına həmçinin Heydər Əliyev Fondunun Qarabağın Mədəni İrsi adlı nəşrlər toplusu hədiyyə olunub. Topluya ədəbiyyat, musiqi, memarlıq sahələrini, xalq sənətkarlığını və xalçaçılıq sənətini əks etdirən ayrı-ayrı nəşrlər daxildir. Qonaqlara həmçinin Şuşa səfəri ilə bağlı xatirə medalları da təqdim edilib.